Baloğlan Əşrəfov rəhmətli indiskin daşımışam. Məni danışdırmaq üçün siz gərək mənlə kontrakt imzalayasınız, ödənişini eləyəsiniz. Tural, daha çox üzünlə məşhursan, yoxsa səsinlə? Üzümlə məşhur. Deyəsən, sənin də zarafatları bu Tural yazır, hə? Mən ümumiyyətlə zarafat eləmirəm. Bələ, gördün necə sual verirlər, necə cavab alırlar. Başa düşdüm mənim. Xahiş edirəm, rica edirəm. Kino mövsümünü açıq elan edirik. Həyəcanlandıran, duyğulandıran və real həyatdakı kimi hiss etdirən televizorlar indi Solitonda 20 aya dək faizsiz hissə ödənişlə. 82 cm refill televizoru ayda 16 manat ödəyərək əldə edin. Fürsətlərə toxun. Soliton, telefon 180. Rəsmi sayt soliton.az. Dostlar, qarşılayın qonağımız Tural Əsədov. Hey. Sən qeyri-səmimi bilirsiniz də nədir? Qeyri-səmimi. Hər vaxtın xeyir olsun. Kimisə dəvət eləyəndə gəlir, görüşür, salam, salam. 2 dəqiqə bundan qabaq görüşmüşük də biz orada. Birinci zarafat Turaldan gəldi verilişdə. Xahiş edirəm, alqışlayaq birinci zarafat. Ha, bizim məqsədimiz zarafat eləmək idi. Yox, sənin yox. Bəli ki, yox. Dostlar, icazə verin, mənim Turala sualım var. Ürəyim partiyi çoxdan onu görmək istəyirəm. İnanıram ki, sürücülər deyəcək ki, ver də bu sualda. Tural, bu 60-lıq yolda 120 ilə gedənlər cərməsi nə qədər olur? Yəni, bu Tural deyil. Bu başqa Turaldır. Bu 60-lıq yolda gedib, qabaqda radar var, irəlidə radar var. Radar Turaldır. Turaldır. Hə, Waze Tural. Sürücülərin göz bəbəyi. Bəli, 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 bəli. Mən dədəm eşidəndə ki, mən navigatoru səsləndirmişəm. Dədəm. Aha. Mən dədə deyirəm onu. Bildi ki, mən Waze-i səsləndirmişəm, dedi, sən məni söydürmək üçün başqa yol tapmadın. Birinci zarafat buydu. Yazılmışdı. Okey. Tural, Wikipedia-da sənin haqqında oxuduq. Belə bir məlumata rast gəldik ki, sən aktyorsan, rejissorsan, prodüsersan, ssenari müəllifisən, əvəz olunmazsan, ecazkarsan, bombastik, fantastik, sənətkarsan. Bəli. Obrisi sözlər yerləşmədilər ora. Ona görə. Bax, çox idi. Dərhal bilinir ki, özün yazmışsan Wikipedia-da. Bizə elə gəlir ki, orada bir söz çatmır, təvəzzökar sözü. Sənə elə gəlmir. Yox, yerləşmədi. Təvəzzökar sözünü başqa sözlərlə əvəzləmək etmək olardı, Tural. Mən Azərbaycan dilini o qədər də səlis bilmirəm, necə ki, siz danışırsınız, hörmətli. Həmişə bunu demək istəmişəm. O, Tural, salam. Hardandı? O, eşitməyib onu. Yox, eşitmişsiniz, yüksə, mümkündür. O, Tural, salam, Tural. O, Günay, salam, Günay. Bu Azərbaycanda yaşamışım, seç nə, fısı qutardı. Bu həmin Turaldır. Həmin Turaldır, o sözləyəm. Özür, mən Wikipedia-nı təksən oxumamsan, mən də oxuya bilirəm. Orada yazılmışsınız. Bəli. Siz prodüser kimi də fəaliyyət göstərmişsiniz. Mən öləm, kimin diskin daşımışsınız? Yəni, orada maraqlıdır. Bax, Baloğlan Əşrəfov rəhmətliyin diskin daşımışam. Kimin diskin daşımışsansa dünyadan köçüb, mən belə baxmışam. Yox, Niyamətdin Musayev durur elə. Hərdən birdən, hərdən birdən. Saçları da bu arada durur hələ ki. Bəli, onun qalan saçları o etibarlı saçlarıdır, onlar qalırlar hələ. Öz saçlarıdır. Özdə, hə, o birisilərdən. Bu çox önəmli material idi. Mən baxdım, təşəkkür edirəm sənə. Saç yanımda. Sonra, nə bilim, var çox deyə. Tural, daha çox üzümlə məşhursan, yoxsa səsinlə? Üzümlə məşhursan. Üzümlə? Üzümlə məşhursan, yoxsa səsinlə? Üzüm işinə bizdə şərab şirkətləri bax. Okey, üzümlə məşhursan, yoxsa səsinlə? Yəni ki, səsinlə. Sən cavab ver, xahiş edirəm. Bu, yəni, deyilməyəcək. Mən, çünki maraqlı, doğrudan da Waze-in səssən. Amma mənim yadımda daha çox 2016-cı ildən bəri Bakı şəhər xalqasının rəsmi səsi kimi qalmışsan. Xalqanın səsi olub. Bəli, oranın səsi kimi yadımda qalmışsan, rəsmi səsi olaraq Tural. Biz istəyərdik ki, həmin drive-ı yaşamaq üçün alqışlarla, dostlar, xahiş edirəm, dəstək olaraq həmin səsi bir daha canlandırasan. Çox xahiş edirəm, Tural. Dünənki Amerika Grand Prix-sinin kim idi qalibi? Bir dənə məlumat versəydiniz, mən sizə yaşatdardım. Biz bilmirik, onu sən şərh etmirsən. Yox. Kim? Jonathan Scavers. Yox, olmayan. Mən deyim də, Əlzağa Gülməmmədov. Bizim Bakılımız. Deyəsən, sənin də zarafatları bu Tural yazır, hə? Şaham, bəli. Yox, Turalın zarafatından Kamran yazır.
çox şey dəyişdi. Burada gülə bilərdik. Biz amma nəsə tutma. Yo, doğrudan həmin drive-ı yaşamaq istəyirik. Tural Əsədov gəlib və danışmasın, şərh etməsin, məni bu günah olaraq yazın. Bu formula bir də hesab et ki. Gəlin. Qayda. O səsi çıxardır deyil. O səsi çıxardır deyil. O səsi çıxartmaq üçün balid olmaq lazımdır. 6 milyon qiyməti olmalıdır. Bizə onu istəyir də bir dənə. Və burada başqa bir şey. Yox, elə olmur da. Yəni məni danışdırmaq üçün siz gərək mənim kontrakt imzalayasınız, ödənişini eləyəsiniz. Yəni elə belə deyil. Şey ÇBD-yə gəlmişdi. Nə idi onun adı? Pul tulladıları. Xahiş edirəm, ÇBD-nin adını çəkmək. Şərhçilər dəfələrlə deyir ki, sizin veriliş ÇBD-yə oxşuyur. Əgər 4 nəfər söhbət edib hərdən zarafat edirsə, Tural kim? Bu o demək deyil ki, o ÇBD verilişidir. Bu talk show-dur dostlar. Biz burada heç kimdən sonra nə oldu sualını verib cavabını almaq istəyirik. Bir nəfər yazmış ki, bu ÇBD-dən burada ancaq arxadakı güllərdir. Zarafatsız bir komplimentdir oradandır. Çünki burada heç kəs əhvalat danışmır. Ayso. Heç kəs əhvalat danışmır, heç kəs versiya demir. Bu talk show-dur da, hamı danışır özü üçün ona okay, gəlir. Okey, Tural danışmır, Tural danışdırmaq üçün mənim belə bir sualım var. Həqiqətən mənə maraqlıdır. Bax, sən aktyor kimi vaxtı ikən Kişiləri Qoruyaq adlı bir filmdə çəkilmişsən. Kişiləri qoruyun. Kişiləri qoruyun, bəli. Üzr istəyirəm, səhv elədim. Həqiqətən olub belə bir şey mənim, bəli. Bəli, fəaliyyətində. İstəyərdim ki, o tarixçənin silim var. Niyə? İndi danışacaq. Unudan gələcəyə zırzmarsın. Bu statusu yazın, Facebookda çoxlu like-lar gələcək. Nə demək istəyirəm? Wikipediyada marağımıza səbəb oldu deyə məzmunu oxuduq. Orada yazılıb ki, Orxan Ceyranın nişanlısıdır. Lakin bir gün Ceyranı zooparkda, davamını qulaq asın, ayı ilə tək başına buraxıb, qaçandan sonra onların arası bir dəfəlik dəyir. Ayı elə bir aliment falan deyil. Ceyran isə ayı qiyafəsində zooparkda işləyən Zaura aşiq olur. Biz bu məzmunu oxuyub başa düşdük ki, filmin adı Kişiləri Qoruyun deyil, psixologiyamızı qoruyun olmalıydı. Mən öyrün nə yaptım bu kimi? Mən elə ona görə deyirəm ki, istəyərdim o tarixi silə. Amma əslində bu filmin adı oturub üstünə. Kişilərimizi bu kinoya baxmaqdan qoruyur. Yox, uşaqları ilk növbədə qoruyur. Bu film çəkilir. İnan mənə, uşaqlar, kişilər də elə uşaq kimi bir şeydir. İndi sən nə ilə məşğul olursan, bunu burada demək lazım deyil əzizim. Amma doğrudan, nədəndir film? Çünki bu film çəkilib və bu çəkilib sözünü başa düşdüm. Film sözünü başa düşmədim burada. Nəli belə eyni sualı verdim, onu deyirsən. İstəyəm bugün. Nə qədər də bəsit səslənsə sevgidəndir. Sevgidəndir. Məcburdur da kimsə ayı qiyafəsində kimdənsə. Ayı kimi sevməyə məcbur. Yəni ssenarist əgər bunu belə düşünübsə və mən buna razılaşmışamsa, demək məcburiyyət qarşısında olub bu. Anladım. Hansı məcburiyyət? O ikinci sualdır. Onu gələn verişimizdə danışarıq. Fürsətdən istifadə edib həmin ssenaristin ünvanına xoş sözlər deyə bilərsən. Buyur əzizim. Deyəsən ölüb. Sən də onu disiplin edirsən. Sən də maşallah hamısını öldürürsən yavaş-yavaş adam. Mən də çoxdan anladım. Ona görə ölənlərdə də qalmırlar. Həmin kino kimi prinsip ölüb. Mayın 29-u Bakı Olimpiya stadionu. Avrokubokun finalı, Chelsea Arsenalı məğlub edir. Bəli, bəli. Mən o şərhçi də Tural qardaşımızdır. Hətta oyundan sonra sənin ayağın düşərli olub, Abramovic səni istəyib transfer eləsin. Deyib, hər şey yaxşıdır, sadəcə elə bir ləhcəsindən 211 nömrəli məktəbi bitirmək olmalıdır. Sən oranı bitirmişsən, hə deyəsən? 211, mikrorayon. Çox mu orada yaradıcı insanlar olub? Mikrorayonda? Yox, 211 nömrəli məktəbdə. Var idi, az deyir idi. Amma onlardan ən məşhuru sən oldun. Mənim bəxtim belə gətiribdir. Amma ya da ki səsim yaxşı. Bu sən səyin nəticəsindədir, əzizim. Yəni həqiqətən sən peşəkarsan, əvəz olunmazsan və günü gündən sənin tərəqqin göz önündədir, söz yox. Mən nə danışıram uşaqlar? Okay. Öz haqqında danışırsan. Ora əslində istənilən adamın adını qoysaydın, o cümlələri uyğunlaşdırmaq olardı. Prinsipcə efirlərdə eyni şeydir. Və televiziyada məhz belə də olur. Ona görə radioda da var yəqin ki bu. Radioda da var, amma radioda Tural kimi qonaqlar olmur. Ona görə biz səni bura dəvət etdik. Şey. Gözlər kimi. Amma istəyirik biz dəvət eləyə Tural. Verilişə hazırlaşarkən biz səninlə bağlı biz videolar, səninlə bağlı videolar. Sən iştirak edən videolara baxdıq, kinolara baxdıq, kriptə də səhifəmizə iştirak edənizə baxmışıq və görürük ki demək istəyirəm ki, xoş deyirəm, bax. Və gördük ki, sən çox videoları tez-tez bu saçıvı doğrudan səndə bir var. Cərb edirsən. Var, var, belə belə bir şeylər. Buna görə niyə atıra bilərəm, amma bunu yox düşünmürəm ki, bu trəşdə. Biz araşdırdıq. Soruşduq, psixoloqlar çağırdıq ki, bəs bu saçı sağa daramaq nədir, bu sola daramaq nədir, arxaya daramaq nədir. Ki, bu niyə bunu eləyir? Və psixoloqlar
bizə bir cavab verdilər ki, bir mənalı şəkildə. Bir mənalı şəkildə ki, qardaş, bu saçımı 40 da mişat eləyirsən, nə məcbur taxırsan bu saçı? Psixoloqlar rəyi bu oldu. Alınmadı bu da. Yəni mən indi sizin üçünüzün də saçına baxıram. Hər şey gülürsən. Söz danışır. Mən indi sizin üçünüzün də saçına baxıram, başa düşürəm ki, o psixoloqların sizə böyük təsiri var. Tövbəsi olub. Var, var. Hiss olunur. Tövbəsi olub. Yəni lazım deyil belə təsir almaq. Gülürəm, mən sənə bu gün gülürəm. Çox sağ ol. Bu nə zarafat? Hərdən Kamranın zarafatlarından və Hüseynin zarafatlarından mənim də psixoloqa ehtiyacım olur, amma bu barədə danışmaq istəmirəm. Sənin zarafatın amma əlaydı. Məndə artıq psixoterapevtə müraciət etmək lazımdır. Bir başqa. Başqa hakimi deyir. Bizi qoydu 11 metrəyə. Buyur. Avropa oyunları və İslam həmrəli oyunlarının açılış və bağlanış mərasimlərini sən şərh etmişsən və orada stadionda mən də var idim. Sənin çox gözəl sözlərin vardı. Necə keçirmişəmsə elə də deyəcəm. Sən qayıdıb dedin ki, xanımlar və cənablar, ən bomba yeri də o şeydir. Onu demirdim. Deyən deyəcəm sənə nə idi onun adı? Hansı yeri? O yeri əla deyil. Xoşuma gəlir. O həmin o yeri var. Yoxsa kitabdan oxumuşdur. Onu mənə demişdi, deyəcəm adı nə idi onun. Ramiz Qafarov. Elə danışan o Ramiz Qafarovdur. Bizə futbolda oluraq, bir də görsən. Ramiz Qafarovdur da o. Kimdir Ramiz Qafarov? Yaxşı da, Ramizə salamlar, nə deyim? O, həmən o səs Ramiz Qafarovdur. O da sən deyildin. Yox. Nə oldu? Elə danışan o Ramiz Qafarovdur. Sən necə danışırsan? Mən? Taksi sürücülərin adından sual vermək istəyirəm. Bir çoxlarına maraqlıdır deyə. Sən də Waze-in rəsmi Azərbaycanda səsi olduğun üçün bu sualı verirəm. Sən bilərsən, valla Tural, qalmışıq belə. Papayının yolları nə vaxt düzələcək? Yox, yox, o artıq onun tipini bıraq, yəni o düzələn deyil. Alternativ yollar. Söz danışırım, alternativ yollar var, varsa onlar haradadır? Gəl başqa şey deyim də, həmən bu sualı, alternativ yol sualını mən Vaqif Əsədova vermişdim. Aha, özüm. Çox haradadır. Növbəti qonağımız çıxa, var. Çıxa, bu əladır. Və Vaqif Əsədovun cavabı belə oldu ki, düzdür, bizim familiyamız eynidir, amma heç bir qohumluğumuz yoxdur. Vaqif Əsədovun cavabı hamısı belə oldu belə ki, deyir, mən nə bilim, ay bala. Bala? O bilmirsə, sən də bilmirsən ki. Mən dünəndən bilmirəm. Azərbaycanda hər bir jurnalistin, hər bir pres işçisinin arzusu mətbuat katibi olmaqdır, ən azı bir qurumun. Səndə var o mətbuat katibi, o kreslo sevgisi var. Bizdə var, bu tendensiya çevirilib artıq ki, hər ikinci, hər üçüncü aparıcı, mən filan qurumunda... Sizcə, məndə o istək olsaydı, mən indiyə kimi ona gedib çata bilməkdir. Sardan bilək ona. Yəni, görürsünüz ki, istədiyim məqsədə çata bilirəm. Mən əgər belə bir məqsəd qoysaydım, yəqin ki, indiyə kimi olardım. Bilirsiniz niyə soruşur? Belə bir məqsəd olmayıb və inanıram ki, olmayacaq. Tural, ona görə soruşur ki, mən 2 ildə aparacağım, artıq Xəzər Lənkəran klubu məni dəvət eləyib mətbuat katibi. Yəni Xəzər Lənkəran yoxdur axı. Hə, ona görə dəvət eləyib. Tural, amma doğrudan ciddi olsa, bu nə tendensiyadır Azərbaycanda? Bu bir kompleksdir, ya həqiqətən aparıcılıqla kifayətlənməyib vəzifə sahibi olmaq istəyirlər, ya aparıcılıqdan istifadə edib bu yoldan nəticədə o hədəfə çatmaq istəyirlər. Yəqin sən də təhlil eləyirsən, deyil mi? Çünki mən özümdə aparıcıyam, mənim özümə də maraqlıdır. Zarafat bir yana. Bizdə əməlli bu adət sənə doğrudan maraqlıdır ki, hər hansı bir qurumun mətbuat katibi olasan. Yox, mənə maraqlıdır. Niyə nə insanlar, budur? Aparıcılar bu məqsədə çatmaq üçün aparıcılıqdan istifadə edir? Burada yəqin ki, əgər biz ciddi danışırıqsa, başqa amillər də var ki, istənilən mətbuat xidmətinin nümayəndəsi və ya rəhbəri jurnalistlərlə danışıq qabiliyyətinə malikdir. Çünki o qurumlarda danışa biləcək adamlar olmalıdırlar. Bu qurumların istəyidir. Bu qurumun istəyidir ki, çıxsın və ən azından o sual verən jurnalistə onun tanıdığı adam cavab versin. Mən belə düşünürəm. Amma nəyə görə bu tendensiya var, aparıcılar tərəfindən onu bilmirəm. Bədə, gördün necə sual verirlər, necə cavab alırlar? Başa düşdüm mənim. Xahiş edirəm, rica edirəm sən. Onda yeni bir ciddi sual. Waze şirkəti Azərbaycanda yolları səsləndirmək üçün bir insan axtarırdı və necə oldu ki, onlar sizlə birbaşa danışdılar, necə oldu ki, sən deyim, siz deyim, mən deyim. Hə, necə oldu ki, Tural, səni tapdılar, necə tapdılar, necə baş verdi bu proses? Doğrudan necə çıxdılar necə sənə, proses, Tural, necə maralıdır, həqiqətən. Bu doğrudan ciddi sual idi. Bəsit bir şeydir. Waze Google-ın bir qoludur və onlar burada hansısa deyəndə ki, Picmus studiyası ilə əməkdaşlıq eləyirdilər və oradan da səs istəmişdilər, bir neçə variant hansı ki, bu səsləri, bu sözləri, cümlələri səsləndirə bilər və mənim səsimi də o göndərilən səslərin arasında göndərmişlər. Artıq Waze və Google olaraq, mənim Google-dan kontraktım var.
bu səsi istifadə eləməyə icazə vermişəm onlara. Amma mən düşünürəm düz eləməyiblər. Sən çələbə bahis olmuram ha. Misal üçün Bakı kəndlərində, Şuvalan kəndində bunu vermədilər bir Şuvalandıya. O da orada deməli idi ki, Əziz ağa, sənin canın üçün 200 metrdən sonra. Azam qardaşım, döngünə. Azərbaycanda bir çox tədbirlərə, bir çox şirkətlərin reklam çarxlarını səsləndirmək üçün məhz Tural Əsədovu seçirlər. Mən bir aparıcı olaraq deyirəm ki, mən paxıllıq eləyirəm. Paxıllıq eləyirəm. Ağ. Yox, əslində onun peşəkarlığının fərqindəyəm və bu çox sevindirici haldır. Çünki Tural bundan layiqdir. Həqiqətən deyirəm, tam ciddi. Sadəcə digər tərəfdən mənə elə gəlir ki, Azərbaycanda digər aparıcılar da var. Və yaxşı aparıcılar var. Niyə daha çox səni çağırırlar? Deyim ki, atkat verirəm, vermirəm. Yaxşı da. Deyim ki, tapşırıqlandır. Atkat deyə bir şey deyirsən. O da yoxdur. Deyim ki, tanışdığınandır, o da deyil. Bəlkə peşəkarlığı da üstün tuturlar. Vaxtı kənd oral KVN-də oynayıb. Məncə, şən və hazırcavlar klubu gedir Azərbaycan dilində. Bu şən və hazırcavlar klubunda məncə Tural ancaq klub sözü aiddir. Nə şənli, nə hazırcavlar. Yox, onun gecə klublarında veriliş aparmağı 15 ildə heç o da aid deyil. Tural, yaxşı sualda KVN-dən danışdıq. Əgər belə bir söz var indi çox məşhurdur. KVN ojə nitot filan beşbəkən və yumor kontentli verilişən sayı hesabı yoxdur. Hansı verilişlərə baxırsan, istər Azərbaycan internet məkanında, istər digər əmdə bölkələrin müstəvisində. Sən maraqlı gələn hansıdır, nəyə baxırsan, nə izləyirsən? Maraqlı deməyəcəm. Baxıram ki, baxıram. Gülməli yoxdur. Ciddisən? Heç bir şey səni güldürmür. Yəni, bizim indiki hal-hazırda internet və televiziya məkanında yox, mən güldürmür. Bəs Rusiyada, Türkiyədə? Türkiyədə baxmıram. Onun indi deyəcəm ki, nəyə baxıram deyəcəksə, deyəcəksə. Yox, yox, deyəcəksə. Onu başqa üzrə edəcəksən deyib. Yəni, nəticə etibarilə bilirəm də hara gətirib çıxaracaqsın. Doğrudan ciddiyəm. Yəni, mənə elə gəlir ki, yetəri qədər kontent var. Tural bugün rəğbət qazanmış bir şəxsdir. Və sənin, mən deyərdim ki, sosial şəbəkələrdə hər hansı bir fikir paylaşmaqla kifayətlənsən, sənin fikrinlə oturub duran və sən etibar edən auditoriya var. Bu səbəbdən soruşuram ki, sənin marağın nədir? Bəlkə o insanlarla marağın. İnandırım ki, mənim baxdığım veriliş əgər internetdə kimsə baxmaq istəyirsə, 100% əminəm ki, kimsə ingilis dillidirsə, ingilis dilini başa düşürsə, onlar mən baxdığıma da baxırlar elə. Yox, danışmağına hiss olundu ki, sən gülməli verilişlərə heç baxmırsan. Yəni, ilk dəqiqələrdən biz onu hiss elədik. Siz məni bura zarafat eləməyə dəvət eləmişdinizsə, bu üzündə təbəssüm yarandı. Yox, təbəssüm oldu, biraz könlümüzə oxşadın. Zarafat eləməyə dəvət eləmişsinizsə, bu səhv seçimdir. Mən ümumiyyətlə zarafat eləmirəm. Sən? Mən səni tanıram. Necə zarafat eləmirsən? Kamu tu kremil bankası. Ya problem bizdədir, ya problem səndədir. Çox güman ki, məndədir. Güman ki, bax səmiyyət və görə və dürüst olduğun üçün sənə təşəkkür edirəm. Çox problem məndə idi bu gün. Bəlkə sonda əlavən ola bilər Tural. Bilirəm ki, çox şey demək istəyirsən bu veriliş haqqında. Onun yerə qoy o əlavəni eləmək. Əlini çək. Okey, dostlar, təşəkkür edirəm. Bu əlimi üstümə xeyriyə qoyum. Təşəkkür edirəm. Tural Əsədov idi, alqışlarla. Minnətdarıq, qonağımız Tural idi.